Zaqatalaya yad cisim düşüb. Bu barədə Lentaza rayonun Uzuntala kənd sakini Nərman Nuriyev məlumat verib. Onun sözlərinə görə, ötən gün saat 16 radələrində Katex çayının kənarında balıq tutarkən havadan qəribə uğultu səsi eşidib. Dərhal sonra isə meşəlik əraziyə nəysə düşüb. Həmin əraziyə gedən Nərman oradan isti daş parçası tapıb. Nərman Nuriyev bu barədə Zaqatala rayon icra hakimiyyəti başçısının Uzuntala kəndi üzrə icra nümayəndəsi Sona Xasiyevaya məlumat verib. Nümayəndəlik də öz növbəsində hadisə ilə bağlı rayon rəhbərliyini məlumatlandırıb. Nərman Nuriyev meşədə tapdığı yad cismi kənd icra nümayəndəliyinin qarşısına gətirib. Kəndə gələn rayon rəhbərliyi tərəfindən daşa baxış keçirilib. Daşın çəkisi 10 kiloqramdır. Düşən yad cismlə bağlı aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır.